Rusiyada koronavirustan sutkalıq ölüm halında antirekord yenilənib. Bir gündə 1178 nəfər COVID-19'un qurbanı olub. Yeni yoluxmalara gəlincə 39.008 nəfərin koronavirus testinin nəticəsi müsbət çıxıb. Bu, son həftənin ən aşağı sutkalıq yoluxma göstəricisidir. Bulgaristan'da da pandemiya dövrünün ən yüksək günlük tələfat sayı qeyd alınıb. Son sutkada 310 nəfər xəstəlikdən dünyasını dəyişib. 6000-dən çox şəxsə COVID-19 diaqnozu qoyulub. Ölkə xəstəxanalarında yüklənmə müşahidə edilir. İnfeksiyaya yoluxanların və xəstəlikdən ölənlərin 90%-nin peyvənd edilməmiş şəxslər olduğu bildirilir. Bulgaristan'da teatr, muzey, iri ticaret mağazaları və iaşa obyektlərinə daxil olmaq üçün vaksinasiya sertifikatı tələb olunur. Yunanistan'da da epidemioloji vəziyyət narahatlıq doğurur. Son sutkada yoluxma sayında antirekord qeyd alınıb. 5500'e yaxın insanda koronavirus aşkarlanıb. Peyvənd olunmayan şəxslərlə bağlı yeni məhdudiyyət tədbirlərinin tətbiq olunması gözlənilir. Yeri gəlmişkən Kanada'nın Britaniya Kolumbiyası əyalətində peyvənd olunmaqdan imtina edən səhiyyə sisteminin 3300'dən çox əməkdaşı işdən çıxarılıb. Bu barədə regionun Səhiyyə Nazirliyi məlumat yayıb. Nəticədə xəstəxanalarda tibbi personal çatışmazlığı yaranıb. Bir sıra cərrahiyyə əməliyyatları dayandırılıb. Amerika Birleşmiş Ştatlarının New York şəhərində isə vaksinasiyadan imtina edən 9000'dən çox bələdiyyə işçisi ödənişsiz məzuniyyətə göndərilib. Şəhərdə 24000'ə yaxın bələdiyyə işçisi hələ də peyvənd olunmayıb. Lakin onların əksəriyyəti əks göstəriş sertifikatı və ya digər səbəb göstərərək işinə davam edir. Peyvənd olunmayanlar arasında 1700 yanğın söndürən də var. Xəbər Əliyeva, Səkinə Hacıyeva, Xəbərlər.